Danışır Mahaçkala, akşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minə xanım Mamayeva. 6-cı çağırış Respublika Xalq Yığıncağının 14-cü sesiyasında 29 məsələ müzakirə olunub. Beləliklə, deputatlar 2018-ci ilə və 2019-2020-ci illərin planlı mərhələsinə Respublika büdcəsi barədə qanun layihəsini birinci oxunuşda qəbul etmişlər. Müvafiq məsələ ətrafında məlumatla çıxış edən Respublikanın İqtisad və Ərazi İnkişafı Naziri vəzifəsini icra edən Rayudin Yusufov cari ilin 10 ayı gedişində Respublikada bütün makroiqtisadi göstəricilər dinamikasının müsbət olduğunu qeyd edib. O, gələn ilə büdcənin sosial istiqamətli olduğunu, Rusiya Prezidenti fərmanlarının tətbiqinə xərclərin və imkan daxilində bütün güzəşlərin nəzərə alındığını bildirib. Real sektorun dəstəklənməsinə gəldikdə, bu məqsədlə büdcədən regionun sənaye inkişafı fonduna 100 milyon rublun bundan əlavə kənd təsərrüfatı məhsullarının istehsalına, kənd təsərrüfatı texnikasının əldə olunmasına daha 100 milyon rublun ayrılacağını qeyd edib. Məktəblərdə 3 növbəli təhsil sisteminin ləğvinə 335 milyon rubl nəzərdə tutulur. Ümumilikdə gələn il Respublikada 9 məktəb istismara veriləcək. Dağıstan Konstitusiyasına dəyişikliklərin yeridilməsi, təşkilatların əmlakına vergi qoyuluşu barədə, Respublika qanununa dəyişikliyin yeridilməsi barədə qanun layihələri ikinci oxunuşda qəbul edildi. Sesiyada 2018-ci ildə Dağıstanda dövlət əmlakının özəlləşdirilməsi və 2019-2020-ci illərdə Respublikada dövlət əmlakı özəlləşdirilməsinin əsas istiqamətləri üzrə təxmini plan da təsdiqləndi. Xəbər verdiyimiz kimi noyabr ayının 28-dən dekabr ayının 4-ünədək Dağıstanda Stop Witch Speed Ümumrusiya aksiyası keçirilir. Tədbir dekabr ayının 1-i Ümumdünya Speedlə mübarizə gününə həsr olunur. Witch Speedin müalicə və profilaktikası üzrə mütəxəssislər üçün 3-cü Ümumrusiya forumu aksiyası çərçivəsində keçən ilk tədbir idi. Dağıstan üzrə Rospotrebnadzor İdarəsi VİÇ infeksiyasının profilaktikası məsələləri üzrə qaynar xəttə təşkil edib. Ümumdünya Spidlə mübarizə günü çərçivəsində təşkil edilmiş aksiya çərçivəsində epidemioloqlar müraciət edənlərin xəstəliyin profilaktikası, təhlükəsiz davranış, regionda VİÇ infeksiyası üzrə epidemioloji vəziyyət, pulsuz anonim test imkanları barədə suallara cavab verirlər. Noyabr ayının 30-undan dekabr ayının 1-ünədək İnguş Respublikasının paytaxtı Maqasda Şimali Qafqaz Kütləvi Məlumat Vasitələrinin 5-ci forumu keçirilir. Bu geniş miqyaslı forum jurnalistləri, hakimiyyət, ekspert və işgüzar dairələrin nümayəndələrini, blogerləri öz tərkibində birləşdirir. Forum iştirakçıları media məkanında problemləri müzakirə edir, təcrübə mübadiləsi aparır, maraqlı layihələr təqdim edirlər. Rusiya 2018 Qafqaz bucağı forumun əsas mövzusudur. Ümumi plenar müşavirədə Şimali Qafqaz informasiya məkanının inkişaf məsələləri müzakirə olunub. Rusiya və Zaqafqaz ölkələrinin informasiya əməkdaşlığı perspektivlərinin müzakirələrində Azərbaycan, Gürcüstan və Abxaziya nümayəndələri də iştirak edirlər. Siz son xəbərlərə qulaq asdınız. Rusiya Federasiyasının baş naziri Dmitri Medvedev federal telekanalların suallarına cavab verərək ilin yekunları ilə bağlı fikri ilə bölüşmüşdür. Cari mətbuat konfransı yubiley kimi dəyərləndirir. Müvafiq formatda ölkə hökuməti kütləvi məlumat vasitələri ilə 2008-ci ildən ünsiyyətdədir. Bu dəfə baş nazirə sualları birinci kanalın aparıcısı Valeri Fadeyev, RBK-nın nümayəndəsi Igor Politayev, Dojd və NTV kanallarının təmsilçiləri Mikhail Fişman və İradə Zeynalova, Rusiya 1 kanalının nümayəndəsi Sergey Brilov verirdi. İlin yekunları üzrə əsas tezislərlə sizi də tanış edirik, hörmətli dinləyicilərimiz. Ölkə hökumətinin fəaliyyətini necə dəyərləndirirsiniz sualına cavabında, İqtisadiyyat artım stadiyasındadır. Baş verməkdə olan dəyişikliklər də olduqca əlverişlidir. Vladimir Putin başa çatmaqda olan ili iqtisadiyyatın dönüş ili kimi dəyərləndirir. Bu, həqiqətən də belədir deyə baş nazir qeyd edib.
O, ölkə daxili ümumi gəlirin 2% artımla nəticələndiyini açıqladı və inflyasiyanın 2%-dən aşağı olacağını bildirdi ki, bu da post-sovet dövründən sonrakı mərhələdə yaxşı nailiyyətlərdəndir. Medvedevin sözləri ilə Rusiyalıların real əmək haqları ilin yekunları üzrə 3% artacaq. Baş nazir vətəndaşlara öz əmanətlərini Rusiya valyutasında saxlamağı tövsiyə etdi. Rubl öz mövqeylərini yeni ilə itirməyəcək. İqtisadiyyata gəldikdə artım imkanları mövcuddur, çətinliklər var. Baş nazirin sözləri ilə ölkə iqtisadiyyatı hələ də karbon hidrogenə istiqamətlənir. Neft və qaz gəlirini 60%-dən 80-85%-ədək artırmaq gərəkdir. Ölkədə yoxsulların və yoxsul nisbəti potensialının aşağı salınması ilə bağlı suala cavabında Medvedev mövcud problemin diqqətdə qaldığını qeyd etdi. Onun sözləri ilə bu iqtisadiyyatın lazımi səviyyədə inkişaf tapmadığına işarədir. Yoxsullar çoxluq təşkil edir, buna baxmayaraq. Bu göstərici 10 illiyin ilk müddətlərindən aşağıdır. Mücərrəd müraciətlər olunmamalıdır. Əhalinin konkret qrupları ilə sistemli iş təmin edilməlidir. Medvedevin sözləri ilə sosial sistem özünü doğrultmur. Pensionerlərə, əlillərə, çoxuşaqlı ailələrə ünvanlı yardım gərəkdir. Məhz bu kateqoriyalar üçün qərarlar çıxarılır. Ana kapitalı proqramı işləyir, prezident onun uzadılması barədə qərar verib, məhz bu proqram ikinci uşağın dünyaya gəlişinə yardımçı olduğunu təsdiqləyir. Ailələrin ilk uşağı doğmalarına da müəyyən tədbirlər yönəltmək lazımdır. Medvedev ölkənin pensiya fondunda vəziyyətin sabit olduğunu açıqladı və təqaüdlərin ödənişi üçün gərəkli vəsaitin təmin edildiyini vurğuladı. Fiziki şəxslərin gəlirinə vergi qoyuluşunda dəyişikliklərin aparılmayacağını qeyd edən baş nazir bu əlaqədə gələcəkdə müəyyən qərarların çıxarılacağını da inkar etmədi və az təminatlara münasibətdə güzəşlərin təmin ediləcəyini də bildirdi. Medvedevin fikrincə, bugünün özündə Mərkəzi Bankın və hökumətin uğurlu qərarları ilə ölkənin maliyyə sisteminin sabitliyi təmin olunur. Aldadılmış daşınmaz əmlak sahiblərinin problemlərinə də diqqət güclənib, onların problemlərinin həlli üzrə qanuni razılıqları başa çatdırmaq gərəkdir. Ümumi payla inşaat işləri proqramını isə dayandırmaq vaxtıdır. Bu, köhnə sistemdən qalan proqramdır və normal sivil ipotekanın təmininə yardımçı olmalıyıq. Tibbi xidmətlərin və tədrisin əliyyətərliyi ilə bağlı problemlər üzrə Medvedev burada elektron sənəd mübadiləsinin zəruriliyindən söz açdı. Adamlar, hətta yaşlı vətəndaşlar kompüterdən istifadə edə bilir. Sosial işçilərə gəldikdə onlar qanuni yolla əmək kitabçaları olmaqla işə götürülməlidir. Məhz belə halda məsuliyyətdən qaça bilməzlər. Teatr xadimi Serebrennikova münasibətdə açılan cinayət işi üzrə fikrini ishar edən baş nazir teatr daxili bütün işlərin ümumi qayda üzrə təşkilini zəruri saydı. Serebrennikovun fəaliyyəti ilə bağlı istintaq hələ başa çatmayıb. Gəlin, məhkəmə qərarını gözləyək deyə Medvedev qeyd etdi. Dərman preparatlarına qiymətlər günü-gündən artır. Ucuz dərmanlar, o cümlədən həyat üçün ən gərəkli preparatlar demək olar ki, yox dərəcəsindədir. Medvedevin məlumatına əsasən hökumət dərmanları olan qiymətləri tam həcmlərdə nizamlamır. Bununla belə qiymət balansını izləyir. Dərmanların maliyyələşdirilməsi üçün yarım trilyon vəsait sərf olunur və bu vəsaitin ölkə hökuməti tərəfindən təsdiqlənən həyat təminatlı preparatların əldə olunmasına sərfini izləmək gərəkdir. Biz xarici dərmanların yerli dərmanlardan keyfiyyətli olduğuna inanırıq. Yəqin ki, bu da səbəbsiz deyil. Farmakoloji ölkə bazarında qayda qanunu təmin etmək lazımdır. Qubernatorlar rotasiyası, qubernator korpusunun gəncləşməsi – bu düzgün tendensiyadır. Yeni qubernatorlar hələ ki işin öhdəsindən gəlirlər. Regionların borcu ayrı mövzudur. Onları federal hökumət əlbəttə ki, dəstəkləyəcək. Regionlara dotasiya mümkünlüyü var. Borcuların aradan götürülməsi və ya aşağı salınması ilə bağlı məsələ gündəmdən düşmürsə də, regionlar da məsuliyyət daşımalıdırlar.
Rusiyanın dünyada texnologiyaları inkişaf tapmış ölkələr siyahısında qalmaq şansı böyükdür. Bunun üçün institutlar iş aparır, dəstək fondlarında vəsait təmin olunur, istedadlı alimlər az deyil. Texnoloji yenilikləri uğurlu layihələrə çevirməkdə geriləyirik. Kiber əməkdaşlıq kiber müharibədən yaxşıdır. Medvedevin fikrincə, kiber universitet zəruridir. Biz kiber məkanda özümüzü təmin etməliyik, lakin təcrid olmamalıyıq. Sergey Brilyovun Rusiyanın Amerika Birləşmiş Ştatları ilə cari münasibətlərini necə dəyərləndirirsiniz sualına cavabında baş nazir ölkənin bu məsələ üzrə öz mövqeyinin mövcudluğunu bildirdi və bu mövqeyin müvafiq münasibətlərə heç bir xələl gətirmədiyini də açıqladı. Onun fikrincə Trump xeyirxah adamdır, ikitərəfli əlaqələr tərəfdarıdır, hər şey tamamilə adekvat qəbul edən siyasi xadimdir. Əlaqələr olduqca normaldır. Bunu ölkə prezidenti Putin də qeyd edir. Medvedevin fikrincə Amerika biznes dairələri Rusiya ilə iş aparmaq əzmindədir. Sıravi vətəndaşlar belə normal münasibətlər tərəfdarıdır. Trump da bunu inkar etmir. Amma Amerika Birləşmiş Ştatlarının Konqresi Rusiya xəritəsi üzərində çalışaraq maneə törədir. Bu heç 50-ci illərdə belə gözə çarpmırdı. Həmin illərdə belə ölkə prezidenti ilə istiqraz aparılmırdı. Dmitri Medvedev Rusiya Federasiyasının 20-ci əsrdə sanksiyalar altında yaşadığını və indinin özündə belə bütün çətinliklərə sinə girərək Dmitri Medvedev Rusiya Federasiyasının 20-ci əsrdə sanksiyalar altında yaşadığını və indinin özündə belə bütün çətinliklərə sinə gərərək fəaliyyətdə olduğunu açıqladı və xarici məhsulların yerli mallarla əvəzi istiqamətində tətbiq edilən tədbirləri vurğuladı. Baş nazirin sözləri ilə Rusiyanın 2014-cü ilin Soçi Olimpiadasında qələbəsini heç kəs inkar edə bilməz. Baş nazirin sözləri ilə Rusiyanın 2014-cü ilin Soçi Olimpiadasında tam qələbəsini heç kəs inkar edə bilməz. Bu, təmiz qələbə idi. Rusiya dopingə qarşı mövqeyini itirmir və onunla mübarizəni davam etdirəcək. Medvedevin fikrincə məhz doping mövzusu növbəti dəfə Rusiyaya qarşı təşkil olunan kampaniyadır. Rodchenkovun gündəlikləri psixiatrik problemdir və bu vətəndaşa məhz psixiatrik yardım gərəkdir. Rusiyanın Olimpiya oyunlarında və məhz 2018-ci ildə Koreyada keçiriləcək qış Olimpiya oyunlarında iştirakına maneə, bu təmiz siyasətlə bağlıdır. Prezident seçkilərində Dmitri Medvedev iştirak etməyəcək, fəaliyyətdə olan ölkə prezidenti öz namizədliyini irəli sürərsə, Medvedev və Yedinaya Rusiya partiyası məhz onu dəstəkləyəcək. Navalny barədə suala cavabında müvafiq şəxsiyyətlərə münasibətini şərh etmək fikrində olmadığını söylədi. Dmitri Medvedev onun barəsində deyilən yalanlarla bağlı məhz bir daha Navalnyə diqqəti gücləndirməmək məqsədi ilə məhkəməyə müraciət etmədiyini açıqlayıb. Medvedev özünün xoşbəxt insan olduğunu qeyd edir. Gələcəkdə də Rusiyaya xidmət edəcəyini bildirir. Yeni ilə az vaxt qalır. Hamı hazırlıq işləri ilə məşğuldur. Fürsətdən istifadə edərək, Dmitri Medvedev ölkə vətəndaşlarını səmimi qəlbdən qarşıdan gələn yeni il münasibəti ilə təbrik etdi və hamıya səadət, can sağlığı arzuladı.